Bugün Ankara Esenboğa Havalimanından Füzuliyə birbaşa uçuş təşkil olunub. Bugünkü hadisələr, yəni həm Azərbaycan ordusunun Laçına daxil olması və Laçın nəzarətə götürməsi, həm də Füzuli Beynəlxalq Havalimanına Türkiyənin paytaxtı Ankara şəhərindən birbaşa uçuşların təşkil edilməsi və bu uçuşlar zamanı 70-dən artıq diplomatın səfər etməsi artıq Qarabağın Azərbaycanın ayrılma hissəsi olmasını həm də praktik cəhətdən təsdiq etmiş oldu. Digər önəmli məsələ isə əlbəttə ki, Laçının Azərbaycan nəzarətə keçməsi də artıq bununla bağlı ölkə başçısı Cənab İlham Əliyev tərəfindən bir tweet paylaşıldı və həm də verilən məlumatlarda artıq Azərbaycan ordusunun Laçında yerləşməsi ilə bağlı fikirlər və məlumatlar var. Və düşünürəm ki, bütün bunları nəzərə alaraq deyə bilərik ki, 26 avqustda həm Füzuli Beynəlxalq Havalimanına xarici diplomatların gəlişi, həm də Laçının Azərbaycan nəzərə keçməsi Azərbaycan siyasi tarixində önəmli və əlamətlər gün kimi yadda qalacaq. Real TV-nin Türkiyə bürosu xəbər verir ki, Türkiyədə fəaliyyət göstərən, eyni zamanda Azərbaycanda akreditə olunmuş diplomatik korpusun nümayəndələri, ümumən 70-dən çox xarici diplomat Füzuli və Şuşaya səfər edəcəklər. Akif Şükərim, Nəsət Yenilik gündəlik bilgi paylaşmaq üçün.